Şikayətim bayramdan qabaq başladı. Nə yeyirdim, ürəyim bulanırdı, evə çatan kimi qaytarırdım. Biraz kəsirdi, biraz qaytarırdım. Belə oldu, lap ağırlaşdı. Başımda gürültü gəldi. Elə bir fış-fış eləyirdi başım. Başım fış-fış eləyəndə boynumun dalı quruyurdu. Qulaqlarımdan elə bir ki, su tökülürdü. Elə bir kramp gedir qulağımdan. Ondan sonra kürəkənim gəldi məni bura. Müayinə nəticəsində beyin arterinin anevrizması diaqnozu qoyuldu və ümumi anesteziya altında intravenoz beyin arterlərinin kolyeembolizasiyası əməliyyatı icra olundu. Əməliyyatdan sonrakı dövrü rahat keçdi, hər hansı bir ağırlaşmamız olmadı. Xəstə özünü yaxşı hiss edir, baş ağrıları, ürək bulanmaları hamısı keçmişdir. Hamısı sağ olsun. Təşəkkür eləyirəm hamısına, minnətdaram həkimlərə də. Kim mənə baxıb onlara minnətdaram. Sağ olsunlar. Təşəkkürlər. Sağ olsun Bəhruz həkim. Ona təşəkkür eləyirəm. Minnətdaram, sən nə yaxşı var imişsən.